Baş sponsor Hell Energy. Sponsorlar İrşad Electronics, Hiper Gips Mesulları, Leylek Bezleri. Partnerler Kasap Döner, Bol Et, Gütek Formen Kişi Salonu. Sağırdalar. Aktör kimi de filmlere çekilmeye. Oturarız kaşeng ailevi, senin o kinolarından da birini koyarız bakar. Şami bu başka zür diye bu. Ne? Bunu bu filmi internete yerleştirirler. He, buyur. Oradan skasat edip baksan. Kakraz ele gelmişsen başımla yakan benim toyun eliyim. Sana beş bunu deyin bana da. Gideyim bakayım geyse de gezdene oyan bu yana para koyar. Hop sağ olsun. Sen best. Ne varmışız gece biz? Mana uşaklar maraqlıdır. Hani bu uşaklar? Bu milyonda bir olan şey diye. Dayı öyle beyaktan dayı deyirik. Adınız necə oldu? Adım Hacı dayı. Dalıb Hacı dayı, gece vakti ne istiyorsan bizden? Burası meşe yeridir, geceler soğuk olur. Deyirəm eğer soğuk olursa, peçüzə odun koy. Sen pisliği eləmişsin, beni gece sünnet eləsiniz, kurban olun. Ayşe, sen heyecanlanmak olma, sen boynu sağır. Yanardağdan haberiniz var ha? Ne qayırmışıq, dağı yandırmışıq. Dağı yandırmamışsınız, 4000 il yanan tarixi bir abideni pajarıyla söndürmüşsünüz. Hani bu yesin? Ey ben başıma ne cevap vereceğim? Şaşı, elim kaçtı, şaşı koyma. Şamcı ordivine kim girdi? Haa, Dınqılış. Bu 8 Mart günü dedim Şökü Güləzadı yığın başıma. Hərəsinə bir iş tapışırım. Bir gül biznesinə girişək də. 8 Mart günü versin də pat-pat-pataraf satışlar qəşən gedir. Kameraları da quraşdırmışam ki, onlara nəzarət edeyim. Çünki dostdur, qohumdur, tanışdır, amma nəzarət mütləq şəkildə... Haa, bu ara getdi. Haa, mütləq şəkildə nəzarət lazımdır.
Şan müəllim, yaxşı yadıma düşdü yeri gəlmişkən. Siz katibənizi niyə işdən çıxartmısınız ki? Hə, yaramı təzələmə, dınqılış, təzələmə bu yaranı. Bu katibə, deməli günlərin bir günü bana zəng elədi ki, ay Şan müəllim, mən ətir istəyirəm. Problemdir. Gələndə işə bir dənə ətir aldı. Nə bilim, üstündən bir ay keçdi, mağazindən yığıb məni ki, ay Şan müəllim, burada 2000-ə bir dənə platya görmüşəm, qırğın. Onu da aldım. 2 aydan sonra isə o avtosalonların birindən bana zəngiləndə dedim, hə, bu uje gicliyir. Ona görə də onun işində ciddi nöqsanlar tapdım, bəli, araşdırdım, çox ciddi nöqsanlar tapdım və onu işdən azad elədim. Şən müəllim, laf lazım olsa, mən sizin katibəniz də olaram. Mən nə sizdən bahalı ətir istəyirəm, nə də ki maşın. Belə katibə olar, hə? Belə katibə olar, hə? Ey, mənim işə gəlmə həvəsim soyuyar, sən mənim katibəm olsam. Sən elə axıra mən rəisi qal, mənə o bəsdir. Özdə fikrimi yayındırma, görürsən ki, deyən görüm. Aha, klient gəldi, deyən görüm, şoşuna qayıracaq. Demir o xirizan temaları qoy suya qoysa olmasın. Salam mələk. Salam mələk. Buyurun, eşitirəm sizi, nə qulluq eləyək sizə? Gül neçə verirsiniz? Qardaş, gülün biri 3 manata. 3 manat, 3 manat. Bir dənəsini hazırla da. Elə bir dənə, hə? Bu bayram günü bu 8 martda da evə bir dənə gül aparar. Gəli qaqansa 101 dənə gülü bir dənə buket eləyim, verim apar evə. Aya, evdəkilər də sevinsin. Bu 8 martdan o biri 8 marta kimi başım dırdırdan sakit olacaq. A kişi, sənə deyəndə ki bir dənə gül hazırla, bir dənə gül hazırla. Görmürsən, əlimdə şokolad şampan var. Ay Seymur, buna bir dənə gül pükələ ver, getsin. Ver bura, ala. 3 manat. Nervimlə partlayıram, Ala bunu qoy kasaya. Aya, bu bayram günü də 3 manata gül satmaq olar. Həni vurub kameranın təpəmin üstündən işləmək də olmur. Mən bu saat o kameraya bir şey eləyim. Bu 8 martda qadınların da bayramı olacaq mənim. İşləmək lazımdır, söylemek işləmək lazımdır. Şəmidən buna işi idi, mən götürdüm ala. Bu mənə lazım idi. Giz-giz adamlar, giz-giz şeylər. Yaxınlaşıram maşına o ki, əyilib gülün qiymətini deyəndə özüm belə nitos hiss edirəm ala. Mən kimisən qabağında əyilirəm. Yox, yox, bir iki saat işləyib çıxıb gedirəm ala. Olmaz belə. Gecə saat 4-də 5-ə kimi oturub mən burada giz-giz onun zarafatını qəbul eləyənə. Sənə bayaq düşən bax ala, mənə deyim, ay günü gəl bura. Sən qurban olasan o 10-10 nömrəvə. Olardı səndə 943-ə belə nömrə. Gülün dükanları ilə yazardım səni. Yazardım. Ala, Şəmidə ki, ağacın başına kamera qoyub. Qoymur, imkan vermir divizyon edeyim. Baharı qarışlara, baharı gülləri satım, soxuşdurum, çıxım gedim. Keçim beləz o tərəfə, oradan görməsin. Gözəllərdə budur qayda, yar yaxasın, düymələsin. Dələ gözlü, minə boyda, yar yaxasın, düymələsin. Düyməliyir, düymələməsin, düyməliyir, özü bilinsin. Düyməliyir, düymələsin, düymələmir, özü bilinsin. Pay atomla səhət, deyirəm mahnıya bax da. Yar yaxasın, düyməliyir, düymələsin, düymələmir, özü bilsin. Nətər özü bilsin, öz başınadır bu, hə? Ay yazıq, sən eləmsən də bu öz başınadır, hə? Sən nətər kişisən ki, gir öyə, gir öyə, solun üstünə vır yumruğu, dinən az yaxu deymələdə, qonşu var, qohum var, əqrəbə var, buy. Sən özün qudurtdun, sən o vaxtı onların öyünə gedəndə, onlar 6 dənə eyni istəkandan tapıb sənə qabağıma qoyanmədilər, ha? Onda sən onları qudurtdun. İndi deyirsən, düymələməz də, oxudum kefim açılsın, nətər qanım qanaldı mən. Salam mələkim, nətərdir? Salam mələkim. Gülü siz sifariş vermişdiniz? Bəli, qardaş. Buyur, qardaş. 23 manat 50 köpək. Problem yoxdur, qardaş. Mən 23 manat 50 köpək verirəm, üstündə də 20 manat artıq verirəm. Bir dənə qalxırsan, bunu qıza verirsən, düşürsən. Deyim, Məməcə, ha? Məməcə. Yox, qardaş, biz elə şey eləyəm, bir dəyə gözlə. Deyim, Məməcə, 20 manat artıq verirəm. Məməcə, verirəm 20 manat artıq. Nə olar, aparım da. Məyə bax, heç olmasa bu qızın qardaşı, bu dədəsi bilirsə, tanıyır da, hə? Aşına rahat olma, tanıyırlar. Vəssalam, problem yoxdur, bir sənin öhün deyirəm. Tikanlı güldür də, mən də başımda tük yox. Vurar başıma, qarpız kimi, cümm eləyər başım, qalaram əllərdə, yetimsə kimi blokda. Aşına rahat olma, qızın qardaşı yoxdur. Hə, yoxdur lap yaxşı. Prosto bir dənə məsələ var ki. Hə, nə olar?
İstəyirəm biraz qeyri-adi olsun da. Ona görə maşında məndə maşa paltarı var. Onu geyinirsən, aparırsan verirsən qıza düşürsən. Nə maşa? Pul verirəm da, pul qazanırım. İndi niyə pul versən? İndi mən uzunman, qılınman, hoca, çiğ köftə. Gedim indi arvad paltarı, maşa geyinim mən. Ayıbdaxı, buyur. Pul qazanmaq ayıbdır. Yox, ayıbdır. Deyim, məməcan 20 manat verirəm. Mən məməcan 20 manatı artıq verirəm. Nə bilim valla. Salam qardaş. Kürsü sipariş eləmişsiniz. Təşəkkür eləyirəm, təşəkkür eləyirəm. Bizdən məmnun olun. Samir əl elə, qurban olun. Şəhəm əlm əl elə. Şəhəm əlm, öpürəm, öpürəm. Siz bu gülü nə üçün almışsınız? Mən bunu sevgilim Səməngül üçün. Çox gözəl, təşəkkürləyirəm. Bəs ananız üçün nə almışsınız? Anam üçün kasinka. Başa bağlıysanı kasinka. Nə almışsan? Kasinka. Kasinka almışsan? Hadi yanımda bu kameranı dayandırım. Başa düşmədim, bu nə deməkdir ki? Deyən indi səni başa salacağım. Deməli sən bu arvada gül alırsan, mama kasinka alırsan. Bu hansı panyatkadır, hə? Mama, niyə gül almırsan sən? Nə olub? Qardaşım, mən müştərəm, başqa olayım. Bildim, gül mənim anamın harasına yaraşır, bax, harasına yaraşır. Nətər olur, hə? Deyəm deyəkə. Nətər olur, hə? Bu səni 9 ay qarnında saxlayır. Sonra saat görə sancılar tutur, gündə çiyələyir, gilas yer, vişnə yer, şaftalı yer. Sonra da sən deyirsən ki, mamama sonra gül alaram arvadıma. Nə panyatka da bu, hə? Pılım qalmayıb da, pılım qalmayıb. Pılım qalsa alacağım qardaş. Hə, pılım qaldı. Hə. Hədiyənə, bir şey də var, bu arvad onsa sonra doğu verilənindən sonra mama olacaq da, düzdür? Hə, də ana olacaq. Nə fərq var, elə bir sən qısa getmirsən də, başa düşkümsən, hər şey onlara at olmaq. Bu fəlakətə bax, kameranı söndürüb, hələ bu qılpulika bax, bu da söndürüb kameranı. Hayır, nədir vəziyyət? Şəmməlim fəlakətlə qılpulik kameranı söndürüb. Qılpulik kimdə? Qılman. Oo! Deyən görüm, ha? Ayə, bunlar dördü də söndürüb. Dördü də, bəli, ölürəm işimlə. Salam eleyküm, salam eleyküm. Dördü də kameranı söndürübsə, deməli, burada nəsə zibil bir iş var. Onlar mənim başımın üstündə nəsə iş görmək istəyirlər. Mən Şəmməlim buna imkan verməyəcəm. Mən gedib ondan-bundan borç pul alıram. Nə bilim, yaxınlaşmışam Aybəniz Həşim obaya ki, mənə borç pul ver, biznesini qurum. O da yazıq götürüb, Aynişanın bu illik pulunu verib, maka işəmi get, biznesini qur. Mən nə bilim, mənə gətirib bura pul tökəcəm, bu əclatlar gəlib mənə kələk gələcəklər. Şən məllim, mən də sizi qınıyırdım ki, siz niyə qohumlarınızın iş yerinə kamera quraşdırırsınız? Siz haqlısınız. Ey dıngıllış, birini bilirsən, birini bilmirsən. Mən o bizim kəndin mollasının kitabın arasında o masaj salonunun vizitkasını görəndən sonra küsmüşəm dünyadan, heç kimə itibarım yoxdur. Dur, gəl, gedək, görək, bunlar niyə söndürürlər kameranı, gəl, gəl. Ürəynə qurban, sevgili canan, ürəynə qurban, ürəynə qurban, ürəynə qurban, ürəynə qurban. Qardaş, salam bəyəkün. Ay, əlökü, salam, buyurun qardaş, xoş gəlmiş. Güllərin qiymətini deyərdiniz də. Ay, güllərin qiyməti razını-razınıdır, qaqa. Cürbəcür güllərimiz var. Bax, əgər nişanlı üçün istəyirsənsə, 400 manata belə bomba paketimiz var. Əgər arvadın üçün istəyirsənsə, indi arvanı hərisi döy, nişanı döy, yəni belə getdi, gəldi, döy, uşaqda olmayıb ki, aparıq nəsə deyərsən, 75 manatlıq bir dənə qəşək paketimiz var. Əgər bacın üçün istəyirsənsə, qaqa, bir həftədən qalmış güllərimiz var. Ver, apar bacına, onsuz da bacın onun şəkilini çəkib qoyacaq WhatsApp-a, gül olacaq hörmətli. Əgər maman üçün istəyirsənsə, qaqa, maman üçün burada qəşək gül mürəbbəmiz var. Düzəldək, verə yapar. Yox, evdəkilər almıram. Başa düşdüm də nə əcrə deyirəm? Baldızın amarırsan, eləmi? Yox, eynə baldız. Baldızmasa sənə göz qaş edirəm. Buyur. Axşam kıvarnetdən tutduğum evə gedəcəm. Başa düşdüm, başa düşdüm, belə deyir, ana. Bax, qəşək kalıbasalı gül paketimiz var. 1200 manat, nətərdir? Kalıbasası, sasiskası, pomidoru, zakskası içində bir dənə də şampansk alırsan, atarırsan o tutduğun evə. Patlar o şampanskını. Gəlib bir dənə kömək eləmirək, öldüm eləməni. Kirin! Götür işlə. Sən nə üçün qutarıb ki, bu boyda helikçir, sən nə olub? Haran ağrıyır, qurban olun, haran ağrıyır. Gic-gic danışma, haram ağrıyacaq. Nəsə ağrıyır sənə? Mənə bax, bu klubu götürmüşəm axı. Bura nə? İşlədirəm, hə? Ala, birinci həftə ziyan, ikinci həftə ziyan, üçüncü həftə başladım heli verməyə zəmata. Qırğındır, adam əlindən yer yoxdur. Oradan deyəsən? İçirlər heli, enerji, səhərə kimi diskoteka. Mənə bax, axşam bir dənə diskoteka var burada, parti. Oradan deyəsən? Bir sən də parti, deyincə.
dostu, bir neçdən? Burada bıdış-bıdış mahnıları vermə. Aşıq mahnısı ver, evdəkilər qulaq. Ay giz, aşıq mahnıları hara? Diskoteka hara? Xəstəsən sən? Yeah, yeah. Hara, yaxşı hara. Baş sponsor Hell Energy. Bayram deyə, hamı tədisiyyə. Bu, qalmadı. Şirin, sənə telefon olmağa gəlib, sənə? Hala, Şəmi, başıma iş gəlib, bugünə. Hala, indələ oradan gəlirəm. Gedirdim, qardaşım, suroqda idindir. Hala, nə suroq, nə danışırsın? Hala, mənim dostum yoxdur. Hə, oynam. Getdik İlşadın dükkanına, uğurluğa. Mən hazırlığım hazırlıq, girdim səri, tapanca ilə, dandum, hamı səri deyərək. Nə danışırsın? Hala, ha, uğurluq eləmək istəyirdim, qarət. Vay, vay, vay. İlşadın işçisi yaxınlaşdı mənə. Dedi, ay qardaş, nə qarət, nə bir şey, bizdə mart ayın 15-dən 31-də kimi faizsiz kredit kampaniyadır. Kampaniya, hə? Bu, faizsiz kredit. Hə, nə yaxşı, nə yaxşı, yaxşı ki dedin, sənə də bir xeyrin dəydi mənə, gedim 15-i gələrəm. Deyim, 3-dən götürəm bundan, hədiyə. Öpürəm, Şirin, öpürəm. Sağ ol, sağ ol, hamı yedinəm, faizsiz kredit. Sponsor İrşad Elektroniks. Mənə hörmətsizliyinə bax, hala. Sən kim sana mənə belə hörmətsiz edirsən? Ara, nə qədər sənin maşından aşağı salmamışam, şüşəvi sal aşağı. Ara, şüşəsiz danış. Nə olub, qardaş? Şüşəvi sal aşağı danış, da, bura. Nə olub? Ara, mən sənə üçün nəyim ara, sən mənə qarşı belə ikdirirsən? Mən sənə üçün patresinəncə da, hə? Gül istəmirəm, nə qardaş? Kimdim mən sənə gül verəm, hə? Gözəl xanıma gül verə. Sən kimsən qıza gül verirsən? Mən səndən yaxşı oğlan. Ala bir dənə deyən gör. Ala deyən gör. Mən bir dəqiqə yox uzatma. Sözü bir dənə uzatma. Bir dəqiqə yox. Ha qardaş, da bura kimi gəlmisən? Ha gəl bura. Bir dənə onu geyinirsən. Mə? Aha. Qalxırsan gülü verirsən, qıza düşürsən aşağı. Nəlim, sən canım, sən deyəsən məni tanımadı. Mən. Bir dənə üzürsən, mənim kitabım çıxıb yaxınlarda. İtirdim onu. Yo, burada. Bax. Böyrəkdə əmələ gələn daşların duzlu xiyarla əridilməsi. Buyurun. İndi siz deyirsiniz doktoram elə. Dəyəli uzmanam. Bu sizin dediyiniz bu duzlu xiyar ki var. Dəyəli. O əksinə duz əmələ gətirir. Ay yazıq. Hardan bilirsiniz? Eşitməmişsiniz ki, deyirlər ki, ha, bu pazı, üzr istəyirəm, pazla çıxarmaq lazımdır. Hə? Məlim, bu bəzi həkimlər indi moddadır da, adamı arıqlatmaq üçün götürürlər, mədəyə kiçildirlər. A, bu arıqlamaq üçün mədə yazığı nə günah var? Ürəyi kiçilmək lazımdır ki, ürək hər gördüyün istəməsin. Bülbül nətək, adı da toq. Bu, burada ürəyi var, çıqqılı hədizdir. 2 dənə, 3 dənə dəngidi, şükür elədi, getdi, girdi hinlə. Bax, mən bu 200 vərəqlik kitabımın 70 vərəqini elə demək olar ki, toqdan yazmışam. Bildiniz nətər? Oxuyarsınız, görərsiniz. Belə deyək, mən bu kitabı alıram səndən. Çox sağ olun. 3 dənə də 100-lük verirəm sənə. Qırmızı? Yaşıl. Görməmişəm. Aparırsan bu gülü, verirsən, düşürsün. Baxın. Qardaş, mənə bax. Sən də bu mənim bu həyat yoldaşım. Gəlib bu sürprizi görüb nə reaksiya verəcək? Nə reaksiya verəcək? Boş, sevinəcək. Gəlib səni öpəcək, qucaqlayacaq, deyəcək, sağ qurban olaram. Mənim həyatımda ancaq sən varsan, zat belə söhbətlər zatlar. Sonra bir həftə sonra qayıdacaq ki, bu balaca başım ərə gedir, onun cehizlərinə kömək elə. Sən də deyəsən, az məndə pul var, hamısın xərclərim də. Bu, o gün sana xərcləmişdim, eləmişdim, hədiyyə zat eləmişdim. Bax, onda başlayacaq arvat səndən söhbət eləməyə ki, bən oldu. Və belə deyirdin. Başa düşdün, ona görə, qaqa, bu İbrahim Tatlısəz elə belə oxumayıb, ana mahnısını, başa düşdün. Ana, ana, əziz ana, görürsən, mən deməmişəm ki, bunu məndən əvvəl deyiblər. Ona görə sən qoysan, biraz diqqətli olun. İndi nə deyirsən, mən bu aparım bu gülləri qaytarım və arvadımın 8 manatını təbrik eləməyim? Elə, təbrik eləməlisən, niyə eləmirsən? Arvad sənin üçün əziz adamdır. Sabah bu uşağın olacaq, uşağın böyüyəcək, gedəcək Moskvada qız dalınca sana qalan arvad olacaq. Niyə eləmirsən, eləməlisən də? Onda mənə bax, qardaş. Sən işimi biraz tez bitir, arvadım işdən gəlir, boş-boş dönərəm sən. Yaxşı, buraları tez bəzəyək, qəşəyə də bəzəyək. Gəl işlə. Arvadım. Sən nə arvad, ağız adam sənə. Sənə 2 saatdir söz deyirəm burada, ağzına gəl. Dur, gör, yemək pişdi, yemək gəl, gəl. İş görürük burada, yetki oğlan sən qoyur. Qardaş, 3 dəqiqə demişsin, hazırdır. Hazırdır, qardaş. Güllər hazırdır.
Buyur kardeş, 120 manat. Ya 3 dəmə görə 120 manat nədir? Allah sən nə bilirsən da? Ay, arvadını almırsan qaqa. Hə, hə. Ay, fişo da. Restoranımıza da aparasın. Əşirik, mən restoranda da. Ay, fişo da. Aparasın bu gülü evə. Hə. Arvad da reski sağ deyəcək. Bu nədir? 8 mat günü mağaz verdiyin dəyər budumu? 3 dənə gül alıb gətiribsən. Deyəcək, deməyəcək. Deyəcək. Götürəcək, gülü əlindən alacaq. Götürəcək, vuracaq təpənə. Amma sən qayıdıb deyəndə ki, 3 dənə gülə 120 manat pul vermisən. Ay, evdə bilirsən hörmətin necə qalxacaq. Ay, bomba. Getdim, getdim onu. Ay, bu bayram günü kazanmaq lazımdır, kazanmaq. Salam əleyküm, qardaş. Əleyküm, salam, qardaş, əleyküm, salam. Bu gülləri nəçəyə verirsiniz? Gül 50 manat, 40 manat, 60 manat, cürbəcür qiymətədir. Oo. Bəs niyə belə bahadır qardaş, 50 manata gül mü olar, bu marsda mı bitir, yoxsa bunun dibinə qızıl su tökürsünüz? Ay qardaş, biz kimi müdürümüz var, bizdən olsa 50 çöpə satarıq, siz də gedin evdəkiləri təbrik edin, sevindirin də. Bizim bir dənə müdürümüz var qardaş, əclafın biridir, əclafın yekəsidir qardaş, inanırsan bir dənə əclaf adamdır ki, elə mındardır ki, onu sən dəniz atırsan batmır. O indi dedim ki, bayram günü gəl ucuz var eləyək gülləri. Ma qayıdıb dedi ki, sənin uşağını plen götürərəm. Qaqa, məni şantaj ediyor, şantaj. A kişi, o qədər səviyyəsiz adamdır ki, plindusdan aşağıdır. Plindus var, o taxtdır. Salam eləyəküm, Şoşu. Şoşu. Salam eləyəküm, mənim xalam oğlu Şoşu. Salam Şəmir. Deməli, sənin iç sifatın buymuş. Deməli, sən bax belə bir adamsan. Sən düzələn deyilsən, Şoşu, düzələn deyilsən. Sən qurbanlıqda bir qoyunu iki nəfərə satan adamsan. Sən Ramazan bayramında düyüyə su töküb, nədir nədir düyü ağır olsun deyə satan adamsan. Sən düzələn deyilsən, Şoşu. Qurban olum, kitab da almışam, düzələcəm. Səni heç bir kitab düzəltməyəcək, heç bir kitab. Dıngılış, Şoşu, ay, dı-dı-dı-dı, ay, sən. Dıngılış, başına. Ay, kol, başına. Başına. Hədi, gəl, çıx da. Məlim, biraz tez gedək də, bu kalkotka mənə sıxırıq, ölləm. Qardaş, elə bir dənə bunu giyindin bəs idi, kalkotka nəyəcə çək giyinirdin? Yox, elə deyir də, mən bir işə ki, qol qoydum, ha. Gələ o, axıra kimi eləyəm. Mən kalkotka giyinməsəm altdan, nə bilim, maşə nətəri yiyir, nətəri oturur, nətəri durur. İndi hər hər bir xasiyyəti var, mən də belə, nə də mənə belə doğur, nə qayrım. Onu sən yaxşı bilərsən, bilmirəm. Tut bunu. Buyurun, kitabımı saxlayın. Kran zakaz eləmişəm, çatır. Nə qarmısınız? Kran. Qalxırsan kranla bunu verirsən, düşdə. Düyə? Aha. Nə bilim, valla. Mən kranla nətə qalxa bilərəm, əlim. Sən mənə lab 50 manata versin, mən düşən döyürəm. Heç mən 40-a da düşən döyürəm. 40 manat versiniz, bəlkə də mən... 50 manata versiniz, bəlkə də mən qalxmaram ora. Keç alaya, keç! Nədara çiçək! Nədir? Nə çəkinmirsən mənə qırağa bir dəqiqə, hə? İşdirəm, sözü bir deyil. Sən kimsən mənim yanımdakı qıza gül verirsən? Hala mən kiməm? Hala sən şirini çöldən yox, içəridən maraqlan necə oğlan olub? Hala mən içəridə olan, bütün yaxşı oğlanların qulluğunda diyanan oğlan olmuşam, başa düşdün? Götür, gətir, götür, gətir. Yox, sən necə oğlansan, hala bir 20 manat qıyıb qıza bir dənə gül almırsan, hə? Aç, şirim nədir, lazım olsa 200 dollar verərəm. 200 dollar? Ağzımdan çıxdı ya. Al mənə kişidir, al. Al da. Al. 200 dollar. Ay, sağ ol. Belə eləyərlər, gördün mü? Yaxşı oğlan belə olar. Mən beləyəm, beləyəm, mən beləyəm. Həyət yoldaşım gəldi, sən başda çəkməyə yaxşı. Hə, çəkirəm, mən çəkirəm, bıraqa. Sən çəkirsən, həttə. Mən telefonumu sənə vermişəm. Hə, onu demirəm, deyirəm, əziyyət çəkirsən, tanısan, hə. Bu boyda eşək boydasan buna gündüz ağır yerə düşür, düşüyün bir düşür. Çəkirəm, davay, davay. Çeydirə. Ətir tökülsün. Ömrüm, eşiyim. 8 martını təbrik edirəm. Çox sağ olun. Ətir tökülsün, hə. Bunlar güya bir ölürlər, gəl, gəl. Güya, güya ölürlər dərdindən. Biri bir-birindən yerdə. Bu evi qəziyən oğlanı sən buna fikir vermə. Sən mənim həyatımın bəyanası. Çək, çək, çək. Evimin dirəyi. Sən buna, buna, güya, güya şeydir, Hindistan kimi. Əz, bəs, əz. Əz, güya sən onu qardaşından çox istəyirsən. Ətir tökülsün. Qardaşım öz yeri var, ərimin öz yeri. Nə öz yeri var, nətər öz yeri var. Sağ qardaşın desə ki, sizə gəlirəm qonaq, dolmadan, zaddan, aşdan pişirəsən.
Sen her gün ev ağır yer deyirsən diz kalması çörek yer, yorulmuşam. Diyor mənə variant edin. Şurada diyor, sen bayram günü emeğe niye qan qarışırsan? He, öl he, öl. Söyle. Arvadağız he, öl. Mən, utanıram ki, bugün bura gelmişim ha. Burada sus söyle, sen senden şikayet vereceğim şimdi rehberliğe. He, ged elə, ged elə. Şikayet, mən özüm gel şikayet eləyəcəm ki, bu eve gelmişim. Arvadağız, öl he, öl boyun. Bayram günü benim bayram günü. He, Şirin. Bu ne de? Corabında pul zat gizledirsen ha? Gülün birini 100 dolardan satıp corabında gizledirsen? Ayıp da Şami. Kızsanız. Ayıp da corabında pul gizledmeyi ne de la? Bana gel aşarı bu. Sen de Şirin. 5-10 manat o kadar eğilip corabında pul gizledi ha? Yüzüme dur re. Buna bak he. Gözümden gördüğümü deyirəm he mi? Ne gözümden gördüm? Ala Şami sen onu yatıda saxla ki. Bu Şirin ömrü boyu ara sefer emez. Başa şutu. Ala mən ömrü boyu özüme ipli ehkabı almamışam ki. Ne var ne var eğilirəm ehkabımı bağlayıram. Qırağdan bakar mənim deyək ki bu ehkabısının qabağında eğildi. Ayıp da lan. Ayıp sənə ayıp de. Corabında gizlederdin sən. Elə sinemde gizlederdin de nənəm kimi. Sinem? He. Ala Şami sen bu ne pırıyı da la bıraktın. Pır ne de? Pır ne de? Kuş bıraktın. Ala inanmırsan bana. Gel yokla da la. Değil mi sen sinemde? Babuş oynayayım. Atlama aykam. Sonra deşiği deşiği bedenim. Bak hardadır pul burada. Yokla. Döngülüş. Döngülüş. Başta. Tepeden tırnağa kimi yokluyorsan. Ala yokla. Yokla. Tap tap dönü. Yokla. Tepeden tırnağa kimi yokla. Ben uşak... Ayıp de. De buna da. Ne de bu? Ha? Ne de bu Şirin? Kutsan sıfatına. Bak kriminal verilişinde o arbatlar olur. Yüzünü gizleden adamın yüzüne duranlar. Onları kim aparırsan sen özünü? Şan bir de gidiyor. Bir de avarayını yandır. Ver kırak sakla. Ala. İçtiysen. Ben sözüm bozuldu sana. Ha? Bozuldu. Dilim erememişim de la. Erememişim. Dıngılış. Bunun kolunu vurursan basırsan maçla. Davay. Dıngılış. Gel burada. Davay. Buna bak. Ala. Gel. Sen onu bir iki iş çıkıyor. Gel. Yeter. Harap oldu. Kireye kasardım. Ay kırınafşik kardeş. Sen başıma dönün. Bu balkon öyle yukarıdaki balkondu. Ben orada kaldım. Harap oldu. Sadık ol. Harap oldu. Harap oldu. Sal aşağı. Ben hündürlükten korkan adamım. O vakti ben kestiğim kovumları balkondan attı yere. Ben bilmem yukarıdan aşağı düşmeyi ne demedi. Sal aşağı. Hayat onun ne kadar adamlar var. Ne kadar insanlar var. Akşamınız hayırlı olsun mellim. Sağ ol Melek. Sağ ol. Sağ ol. Yakşı. Yakşı olasın. Sal sal. Sal aşağı. Aa! Ne de o? Sen burada ne iniyorsun? Hadi. Sen burada ne iniyorsun? Üzür istem, Melim belki de yakışı görsem bilen bir he. Ben size gelmemişim, ben bir iki mertebe yukarı gelmişim. Aa, elinde gül, şey falan gelmişsen diyamıza benim evamı kamanda değilsen yukarı gelmiş ha. Ala, aa güldeste. Nece güldeste? Ha, belki sen benim balzımın dalıcı pişen o sensin ha. Sen kurban olun, bir tane benim vit fasonuma bak. Gör ben, bak bir ya, ma bak, ma bak, ma bak. Gör ben baldız dalıcı pişen adamı okşayacağım. Ben sen baldızından hoşum gelse, adam balası kimi açarım kapıyı, minerim lifte, kalkarım yukarı kapıyı döyerim, yerim ki sen baldızını sevirem, baldızı ne verersen mi? Ben de bu pal paltarda baldızını verdim sana. Ben bu özümden giymemişim, 5-10 mart burada benim hayırım var, o göre giymişim. Buyur, Akif Mellim, sen kurban olun, adama nervi, sen versin seni. Ne dedin? Akif Mellim. Aa, sen benim adımı haradan bilirsin? Ne de adımı tesadüfen bir adım. Aşağı! Ay can! Senin döyürüm, bozumu kadar böyle bir şalale, oradan tüfenci ver, bana burada bir tane karga var. Söyle başıma, ay maşa. Yerde vurum, ay maşa, ay maşa, medved gelin. Ay, Zeymur'un şemliğe bir kılman ölüm kalıp ellerde. Gelsin be yaparsın. Ben bakıyorum. Ay, geçin bak. Oy, oy. Salam Şeni. Salam salam. Ne kaysın lan şu şeyine? Ay ne karacağım Ay Şeni. He. Bu ciperin astar üzdüğü divara bir başa yakılan şpaçırofkalardan işlemekten lezzet alır ama kişi. Ne demiş ne? Sen buna bak ele bil simetandı. Hama kimi değil hama kimi. He. He. Benim indi yazma tuşur Ay Şoşu. Ben sana demiştim bak geçen hafta ki. He. 8 Mart günü işlemirik bu kadın oydu. Sen ne yakışık oradasın? He. Ver dur. Bu evin reisi de Arvat Dağı. Aha. Seher teyzeden söz verdim ki Bibi. Ha. Bugün bayramdı, akşama kimi bütün divarlı şpaçrofkalarını vurup kurtaracağım. He, ona göre. benim baktım alırsan, Şami gedildi Arvat gelecek, benim bağlaca işim var. Ay, sana sözüm yoktu Şoşu. İşte, tamam. İşte. Öpürem. Görüşelim. Ay, halama selam de. He, güzel. Sponsor Giper Gips Mesulları. Narahat olma.
narahat olma, görüm kimdir. Bu Emir gördüğün Emir. Bu Ayfeli, Ayfeli. Sana leylek bezleri sipariş vermiştin. Getirmişim. He, mən sipariş edirəm. Uşağın da əlində uzunda qalsın, toyuna gələk. He, mənim də öyle qonşun uşağı. Sağ ol, çox sağ ol. Hədi. Qonşun uşağıdır? He. Ay Səfi, qonşun uşağı səndə nə gəzir? He, eşitdirsən. Nədir o? Bu ancaq leylek bezləri istifadə edir də, başa düşün, rahat olur. Mən də evdə darıxıram, çatdırmışam ki, söhbət eləyim, bununla dərdləşim, görüm nə var, nə yox. Ala bu qundaqdadır, bu danışa bilir bu. O danışan bir zato mən danışıram, o başa düşür. Sənin panyatkanın heç bir qramı yoxdur ha, qunda olan panyatkadan, başa düşdün? Ala bunu ver bura, geri geçişinlə məşğul ol. Başa düşdün? İşimə qarışma, geri. Niyə bilim vallahi. Sponsor leylek bezləri. Ay Şəmi! Şəmi! Ay, burda da yok. Şəmi! Ay, seherden sen aktarıram, ay Şəmi! Ay, şöş, sesin götürüptüm yüksek, ne olur? Ay, kamarın yoktu, fermayılın başsın, oğlan toydu. Dedim belki ona geçeceksin, bir yerde gidelim. Fermayıldan sana ne, ondan çok sen düşürsün el ayağa. De, konuşu takta saçını düzelttirir orada. Buy. Buy, ne de? Geç sen de Polat'a denen Polat boştu. Senin saçının adını düzeltsin, tırnaklarına bakım hele. Bu Gülye Hanım'a da denen bir tırnaklarını elde. Sağ ol eşeğim. Geç, geç, boya böyle geçme. Geçen yok lan oğlum. Yakışırız yerim, geçin. Partner Beautech Formen Kişi Salonu. Ay mənim nazlı Zeynəbim. Ay mənim nazlı Zeynəbim. Sən səsə bax, səsə bax. Nə var, nə yox, Qılman. Qılman, mənim könlümə o əvvəlki kalbasa sasiskalar var idi ha. Bax, ondan düşür. Buy, day dinən ki, bol ətin kalbasalarından istəyirəm də. Ay Şoçi, heyvanları özləri böyüdürlər firmada, halallıqla da kəsirlər. İnanmırsan, gedək mənə kaçmaza, gir fermiyə gözüylə gör. He, onda bundan bir kusok böyle kes ver tadına bakın. Benim gözüm üstte. Doktoruz ki istiysen yoksa gibi ki üstte ya. Bir kes ver tadına bakın. Bir cedeye gel, bir cedeye gel. Ay Şoşi, bu kalbasalardan neçə kilo çekeyim? Ela kalbasalardı, bundan mənə 5 kilo ver Qılman, 5 kilo. Ala 5 kilosu bir yağı güdün de, təzdən 5 kilo. He, 5 kilo da ver gəlsin, Urban hoşum bize. Geldi. Oradan 5 kilo kalbasa Şəminin payına. Ömer gəlsin. Partner Bull Ad. Sizi bugün buraya yığmaqda məqsədim odur ki, bizdən adam olmayıb, olmayacaq. Bəli. Sakit deyəm, sözümü kəsmə. Aklınız dəfə olsun. Başa düşdün? 10 sekil istəyəm. Bəli. Yığıbsız, bezdiribsiz məni. Pisliyə elədim, mənə 8 mart günü hamınızı iş verdim. He he. Pisliyə elədim, mən pis insanam. He. Sual verirəm də sizə, pis insanam mən. Deyirəm də, he. Bəli, sözümü de. Şirin, başlayaq elə sən mən. Sözümü de. Özünü böyle borcuza aparmakla döyre ya. Gelip Samir Aldo'nun yanında prodüsör işleyirdin. Getirdim seni koydum buraya ki Şirin. Bir elin pula çatsın, gel işte pul kazan. Ana ne Samir Aldo? Öyle değil sen Şami. Samir Aldo hareketler olsa ben lezzet edemeyim. O ben onun yanında mübakkatiydim. Samir Aldo böyle Samir Aldo. Ayıp olsun he, ayıp olsun. Şöşü, benim kalam oğlu. Can. Zəhər can. Hayır, gidip pazardan balık alıp getirip binaların arasında nefsala lehçesiyle ay balık var, balık var kışkırıp satırdın güya kürdən tutupsan. Pis elədim seni oradan dağıttım getirdim bak bura bu cür biznesə ki ay Şoşu gel bir gül sat, pul kazan, pul bölək. Yok. Pis elədim yoksa yok. Yok. Sen he, kılmana cikko. Ne karmışam? He, geldim benim yanıma ki Şoşu toydu benim şalvarımı cırıq cırıq eləyib. Özüme aynı oyun ne bileyim eyin baş ala bilmirəm. Bel. He. Dedim, yaxşı Qılman, gəl işdə, 8 mart günü qəşəng pul qazan, ged özünə əyin baş al. Pisli elədim hə? Hələ bu vursa giş, ay! Ay kişi, ay! O Hacı Nurhan da pencəklərini geyinib, giş, sonra dansa, sonra dansa. Sən nənəm, üzünü çevir bura. Hədi, nədi, nə, nə olur? Diyanmışdın metroların ağzında, əlində telefon, Motorola. Rayona, şəhərə, Ericssona, Papıya, Mamiya deyə qışqırırdım. Pisli elədim sənə gətirdim. Yaxşı eləmişəm, yaxşı eləmişəm. Əlimin içindən gəlib haqq eləmişəm, beynimi xarab eləyir mənim. Nağar məliyəm, mən pul qazandım da, mən.
Özə bu şeydə pul yoxdur. Keçirəm bu video kasetlərin prokatının azadına deyir yaxşı pul var. Yaxşı eləmişəm, haqq eləmişəm. Vay, tupoy gedər. İndən belə gedirsiniz. Harada işləyirsiniz, işləyin. Məni maraqlandırmır. Sizə yaxşılıq yoxdur. Başa düşdünüz? Hamınıza. Hamınıza aiddir. Sö, indi gətirin görüm nə yığmısınız, nə qazanmısınız. Tökün görüm bura. Bütün cibləriniz, zadınızı hamısını yoxlayacağam. Qoy bura. Mən bunlara demişəm 8 mart günü gülləri ucuz satın. Bunlar gedib dədələrinin qiymətini qoyub satırlar. Qoy görüm bura. Hamısın, hamısın. Hamısın qoyun bura. Yəni, hə? Bir şey deyək. Bu pullar hamısı bugün yığılır. Ha? Ay Şəmi, 8 mart günü qəşək qazanırdıq da gəldin dedim ki, satmayın. İmkan verdin ki, pul qazanaq. Ey, danış da, sən də durub baxsan mən kimi, gel bak. Bu, onda gəlin belə eləyək. Gör nə deyirəm. 8 mart günüdür. Bugün nə sattıq, sattıq. Amma sabahdan, sabahdan. Güllərin qiyməti olur öz qiyməti. Yaxşı? Oldu. 8 mart günüdə indi bugün gündən əldən bir olmaz. Davay, davay, hamı iş başına, hamı iş başına. Gel, gel. Sonra başlayalım. Sen söyle kimsen, ya bizdensen. Ziyan gəlir, xeyir qaçır Fəlakətin əməlindən gəlin Görək kim baş açır Xəstə gəlir, həkim bilir Bilmir, əlaç olsa qeyib Durman bizi tutduracaq Qaymarikdə raqdı deyib Nədir o, nədir o? Aqsaqqalı yığışdırın Başın işlə qarışdırın Varsa məsləhətdi gözəl Aqsaqqala calaşdırın Diqqətli ol, adı şirin Bilənidir vorn mirin Şutka mutka heç hoşlamır Vilkaladı o gün birin Oooo